Kərkədan və qarışqa təmsili epik növdədir, hadisəlidir. Şah İsmail dastanının qəhrəmanı Xətai deyil. Koroğlu dastanı Cəlairlər yox, Cəlalilər hərəkatından. İblis-mələk diyaloğu yoxdur, çünki mələk əsərin əvvəlində gəlir, ixtiyarla da danışmır. Satiradan aşıqlar o cümlədən aşıq ələşə istifadə edirdi. Metafora canlı əşyanın cansıza köçürülməsidir. Məsələn, sən güllərdən gözəlsən. Basatın Təpəgözü öldürdüyü boyda Oğuz yurdu hücumda gecə köçür. Təpəgözə gündə iki qazan süd verirlər. Təpəgöz özü iki yemək bişirən tələb edir. Təpəgözün başını qınsız qılınc kəsməliydi. Boyda Təpəgöz Basata 4 dəfə hücum edir. Bəxtiyar Vahabzadənin vətəndaş şeirində şəhidlər xatırlanmır. Qaragünə qaradaşı kül eləyən idi.